baxacağam. Mən də baxacağam. Mən də. Mən hələ heç vaxt günün tutulmasını görməmişəm. Mən bir dəfə görmüşəm, amma yadımda qalmıb. Mən xüsusi hazırlaşmışam. Bax, rəhli şüşəm də var. Bəs gün nə vaxt tutulacaq? Hələ bir xeyli var. Eşitdiyimə görə bu mağaraya çoxdan da insan ayağa dəymir. Deyirlər burada hər şey nağılda kimidir. Həm də qeyri-adidir. Çox-çox illər bundan qabaq bu mağarada bir dövlətdə yaşaymış. Amma son dəfə xasiyyəti qəribə bir rəssam yaşayıb burada. Elə ondan sonra mağara tamam dəyişib, sehirlənib. Görsən, sirri aşmaq mümkün olan işdir. Deyirlər bunu ancaq günəş tutulması zamanı eləmək mümkündür. Dostlar, mənim bir fikrim var. Nə? Nə? Gəlin mağaraya girək. Axı bu mağaranın sirrini aşmaq üçün ora ancaq tək-tək girilməlidir. Yoxsa heç bir xeyri olmaz. Onda tək-tək girək. Biz ki daha uşaq deyilik, çoxdan böyümüşük. Hə, nə deyirsiniz? Mən razı. Mən də. Bəs birinci kim girəcək? Gəlib üç yatam. Necə? Baxın, məndəki daşların biri sarı, biri göyük, biri də qaradır. Bunları cibimə qoyuram. Kim sarını çıxası birinci girsin, kim göyük çıxası ikinci girsin, kim qaranı çıxası üçüncü girsin. Biz razı. Heç qalmadı. Deməli, mən birinciyəm. Məhrin, al bu çevrək qutusunu. İçində arı var. Yanında heç olmasa canlı bir məxluq olsun. Şəhərin küçələrindən səhərdən axşama kimi gülüş, sevinç səsləri kəsilmirdi. Bütün şəhər əhli tamamilə xoşbəxt idi. Təkcə şahdan başqa. Onun dərdi taxta şahdan sonra sahib olacaq vələhdin yoxluğu idi. Allaha yalvarıb oğul istəyirdi. Uzun müddətdən sonra Allah Taala onun səsini eşidib çoxdan gözlədiyi bir oğul bəxş elədi. Üç gün, üç gecə məclis quruldu. Hər tərəfdən qonaqlar dəvət olundu. Şadyanalıq oldu. Dördüncü gün
Üçüncü gün ben onun yanına geldim. Sonra yöhli beni şadlığa davet edememişti. Bak hele ona göre de bütün şehre kargış köktüm. Hamını lənətlədim. Bütün şehir ehli daşa döndü. Bütün cemaat dondu. Her taraf gül çiçekle, lalelerle doludu. Onlardansa yalnız biri arzu çiçeğiydi. Ama o şahsi bu kadar gül çiçeğin, lalelerin arasından arzu çiçeğini tapıp getirebilsin. Tapmasa vay halına. Çaşsa o dəqiqe taşa dönecek. Bedbəxt olacak. Ne buzuldu insan? Korkusun sen de benimle birlikte taşa dönsen. Uç git, azatsın. Kudretli hükümdar, pazarım var. Məni gözləyən qaydinlərim, dostlarım var. Onlarsız mənə hər dəfə bəxil yoxdur. Mən təəssüflə də olsa sənə bildirməliyəm ki, sən keçmişdəsən. Keçmişdən gələcəyə getməksə, küləklər şahilə güləşib, ona qalib gələndən sonra mümkündür. Əgər ona qalib gəlsən, o burulğan yaradar. Sən də bu burulğanın istiqaməti ilə keçmişdən çıxa bilərsən. Cıvıldıza qalib gəlmək mümkün deyil. O çox iti surətlə qaçır. Hətta külək ona belə çata bilməz. Siz hamınız gözünüzü yumub ona qədər sar. Sonra gözünüzü at. O vaxta qədər mən qaçıb cıvıldıza ötəcəm. Burandan çəsin. Hə? Lap yaxşı. Hə, hə, gəl, gəl. Yumun gözünüzü, yumun. Bir, iki, üç, dört, beş, altı, yedi... Gözlərinizi atə bilərsiniz. Mən çatdım. Ola bilməz. Ola bilməz. Oh, sən burdasan. Ola bilməz. Bax, bu da şıbıl. Çay daşıdır. Bugün nə sizə kişi yatırmır? Bədini yerinə yetirməyə məcbursan. Of, nəfəsim kəsildi. Yaxşı, sən uddun. Burdan gelirsən, hər gelirsən. 66 attım. Başın divara dəydi mi? Çönüşdən sağa. Yenə gedirsən, gedirsən.
Bu sefer 99 attım. Çatan kimi Küleyle Şah'ın orada görürsen. Ama bil, o çok yüzlü ve sihirlidir. Ona galip gelmekten ötürü gerek zayıf yerini tapasan. Tapmasan battın. 1, 2, 3, 4, 5. Sağ ol Zıbıldayı! Ya! Elini bununla aldı! Ölmezse! Gören bu işin axırı necə olacaq? O kürəklər şahına qalib gələ biləcəkmi? Sən nağıllar kitabına etinasız yanaş. Bu günahına görə, ən dəhşətli nağıllar çıxarmalısan. Məkrlə, yalanla, hiylə ilə dolu bir nağıl. Orda içindəki nəfsə qatlaşasan. Əgər onu dəxil edə bilsən, onda evə qayıda biləcək. Yoxsa, geriyə yol yox.